Bir müddətdir yeni albom hazırlığı üçün ailəsi ilə birlikdə Londonda yaşayan müğənni Gülşən konsert üçün Türkiyəyə qayıdıb. Big Az xəbər verir ki, otelin təşkil etdiyi partidə səhnəyə çıxan sənətçi geyimi ilə hər kəsi özünə heyran qoyub. Sinə dekolteli və dərin yarıqlı dəri paltar geyinən müğənninin konsertindən fotoları sosial şəbəkədə də paylaşılıb. İzləyicilər onun ünvanına Gülşən bizi yandırıb yaxdın, çox gözəlsən kimi rəylər yazıblar.